Müdafiə Nazirliyi Füzuli rayonunun işğaldan azad edilmiş Qarğabazar kəndinin görüntülərini yayıb. Qarğabazar 1993-cü ildə Ermənistan silahlı qüvvələri tərəfindən işğal olunmuşdu. 20 oktyabr 2020-ci ildə Azərbaycan silahlı qüvvələri tərəfindən işğaldan azad edilib. Qarğabazar Qarabağ silsiləsinin ətəyindədir. Bu toponim haqqında müxtəlif fikirlər mövcuddur. Şərqi Türkiyədə orta əsrlərdə Qarğabazar adlı yaşayış məntəqəsi olduğuna görə, bu kəndin əsasının naməlum səbəbdən oradan köçüb gəlmiş ailələrin qoyması ehtimal edilir. Başqa mülahizəyə görə, kəndin adı türk dillərindəki qarğa, vulkan daşı və bazar bir şeyin bol olduğu yer sözlərindən ibarətdir. Qarabağın qədim məscidlərindən biri də Qarğa Bazar kəndində yerləşir. El arasında Şah Abbas məscidi kimi tanınan bu məscid elmi ədəbiyyatlarda Hacı Qiyasetdin məscidi kimi öz əksini tapıb. İxqıqlardakı əhalinin əsas məşğuliyyəti kənd təsərrüfatı, əkinçilik, maldarlıq və heyvandarlıq olub.